Düşmən təxribatı nəticəsində şəhid olan General Polad Həşimov hər kəsi qəhərə bürüdü. Generalın necə gözəl insan olduğunu onu tanıyan hər kəs yazır. Biqaz xəbər verir ki, sosial şəbəkələrdə şəhid generalımızla bağlı xatirə yazı yayılıb. Həmin yazını olduğu kimi təqdim edirik. Bir əsgər yoldaşımız ata olmuşdu. Bu hadisə Polad Həşimova tabor komandirimiz tərəfindən məruza edilmişdi. Əsgər yoldaşım məzuniyyət haqqından istifadə etmişdi. Həm də yeni gəlmişdi məzuniyyətdən. Xəbər komandirə çatanda tapşırıq verdi ki, əsgəri yanıma gətirin. Diyaloğu olduğu kimi yazıram. Komandirlərin səndən razılıq edir. Əsgər yoldaşlarının da hörmətini qazanmısan. Qüsursuz xidmətə görə növbədən kənar 10 günlük məzuniyyət verilir sənə. Kövrələn əsgər yoldaşımız deyir. Cənab Polkovnik, axı mən yeni gəlmişəm məzuniyyətdən. Bilirəm, evinə bir də get ki, özün də yenilənib gələsən, gülümsəyir. Əsgər pulun varmı? Bəli, cənab Polkovnik, göstər. Əsgərin cibindən 80 manat çıxır. Düzündür, əsgər yoldaşların kömək edib, hə? Bəli, cənab Polkovnik, sənin yolun çox uzaqdır. O pulu qaytar əsgər yoldaşlarına. Get hazırlaş, sabahı gözlə. Səhər əsgəri komandirin otağına gətirirlər. Pulu qaytardın mı? Bəli, cənab komandir. Gidə bilərsən, aşağıda səni gözləyən maşın var. Taksi əsgəri düz evinə aparır. Sürücü əsgərə konvert verir. Komandir tapşırdı ki, ancaq evdə açsın. Evdə zərf açılır. Kağızda yazılıb. Təbrik edirəm, əsgər, ata olmuşsan. Və konvertin içində 170 manat vardı. Belə böyük şəxsiyyət idi Polad Həşimov. Allah rəhmət eləsin.